Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Vətən vəkili olaraq bu gün sizlərə təqdim edəcəyimiz mənzilimiz Masasır qəsəbəsində Qurtuluş 93 kompleksində yerləşən 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir mənzilimiz, əziz izləyicilərimiz. Gördüyünüz kimi hal-hazırda biz mənzilimizin dəhlizindəyik. Geniş belə bir dəhlizi var. Gördüyünüz kimi belə bir geniş dəhlizi var. Belə bir giriş qapısı var, əziz izləyicilərimiz. Qapıdan girən kimi sağda geniş, böyük yataq otaqlısı var, əziz izləyicilərimiz. Harsa 4,5-ə 4-ün 5-ə kvadrat sahəsi olan yataq otaqlısıdır. Yataq otaqlısından balkona çıxışı var, əziz izləyicilərimiz. Gördüyünüz kimi belə geniş bir balkonu var. Bütün əşyalar satılır. Radnon üst otaqlıdır. 97 kvadrat sahəsi var, əziz izləyicilərimiz. Nəzər satırım ki, mənzilimizin skvaznoydur. Bura uşaq otaqlısıdır, gördüyünüz kimi. Belə bir mənzildir. Şəxsi yaşayış üçün təmin olunmuşdur. Döşəməsi taxtadır. Belə bir sanuzel qovşaqsıdır, əziz izləyicilərimiz. Gördüyünüz kimi duş kabinəsi, havalandırma sistemi də var. Nəzərə satım ki, Qurtuluş 93'lər qaz yoxdur, suyu işığı daimidir, isti sistemi kotelnidir. Bir daha bura gördüyünüz kimi geniş belə bir böyük zalı var, qonaq otaqlısı var, əziz izləyicilərimiz. Çox gözəl, işıqlı bir mənzildir, əziz izləyicilərimiz. Qiymətli də düşmə bir variantdır. Tam əşyalı 97 kvadrat 85.000 manatdan başlayır start qiyməti. Yəni sənədləşmə, oformləşmə hamısı bu qiymətə daxildir, əziz izləyicilərimiz. Bildiyiniz kimi Qurtuluş 93'də bütün yaşa bitləri fəaliyyət göstərir, məktəblər, bağçalar hamısı fəaliyyət göstərir, əziz izləyicilərimiz. Geniş mətbəxi də var. Gördüyünüz kimi. Gördüyünüz kimi belə bir geniş mətbəx var, əziz izləyicilərimiz. Mətbəximizin də gördüyünüz kimi mebel yerini döşəməsi beton monolitdir, kafe döşənibdir. Daha doğrusu metal döşənib, əziz izləyicilərimiz. Burada gördüyünüz kimi digər bir balkonudur. Mətbəxdən balkon keçirik. Əziz izləyicilərimiz, çox gözəl düşmə bir variantdır. Qiyməti 85.000 manatdır, sənədləşmə daxildir. Real alıcıya cüzi endirim olacaq. Kanalımıza abunə olub, bəyən şəxsin like etdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Bugünlük bu qədər. Sağ olun.